Xarı bülbül bir simvol olaraq vətən müharibəsinin parlaq rəmzinə çevrildi. İncəsənətin bütün sahələrində rəssamlar, heykəltaraşlar, zərgərlər yaratdığı işlərlə qələbəmizə, onun ifadə vasitəsinə çevrilən xarı bülbülə yaradıcı münasibətlərini göstərir. Metal üzrə bədii rəssam Cahid Cavadov da öz işlərində xarı bülbülə xüsusi yer verir. O, gümüşdən xarı bülbülün təsvir olunduğu döş nişanı hazırlayır. Proses bir neçə mərhələdən ibarətdir. İlk mərhələdə təxminən 2000 dərəcədə metal məmulat əridilir və əldə edilən nəticə lis formasında qəlibə salınır. Növbəti mərhələdə sancağın kənarları kəsilir və xüsusi alətlə metalların üzərində sonradan əyləmək üçün xüsusi yuvalar açılır. Hamarlanma prosesindən sonra artıq döş nişanı hazır vəziyyətə gəlir. Sözümün bir zərgər olaraq, bir rəssam olaraq bunun ilk öncə eskizini çəkməli idim və eskiz çəkdiyim hər hansı bir məmulatın hiss etməli və onun xarakterini anlamalı idim. Xarı bülbül çox zərif bir güldür və bilirsiniz, bildiyimiz kimi tarix boyu hər zaman xarı bülbül Şuşaya məxsus olmuşdu. Yəni o hər yerdə bitmədiyi üçün onun özünün məxsus xarakteri var idi. Sözsüz ki, bu materialda işləmək həmin o hissi, həmin o formanı, plastikanı metala tətbiq etmək lazım idi. Müsahibim xarı bülbül kompozisiyalarını fəxr hissi ilə hazırladığını xüsusi vurğuladı. Xarı bülbül bildiyimiz kimi Şuşanın göz muncuğudur və bunu hazırlamaq sözsüz ki, bizə zövq verdi. Çünki bu həm Qarabağın simvoludur və artıq həm də zəfər simvoludur. İstər qiymətli metaldan hazırlanan bəzək əşyaları, İstərsə də digər yaradıcılıq sahələrində ərsəyə gətirilən işlər vətən müharibəmizdə qazanılan qələbənin incəsənətdə təzahürüdür. Bəhram Nəcəfquluzadə, Mirzə Abbasov, Emin Əhmədzadə, Səhər Çağı.